Dəyərli izləyicilərimiz, sizlərə bu videoda bacardığımız qədər Tiffany modellərin və su yolu dəstələrini göstərəcəm. Deməli, bəri başdan qiymətlərini qeyd edim. Yəni, burada olan məhsulların 25 manatdan baha olanı yoxdur, yəni 25 manatdan baha olanı yoxdur. Ya Allah, başlayaq. Deməli, birinci məhsulumuz Tiffany'nin belə bir dəstidir. Sırğadır, görürsünüz, sallanma model sırğası. Sonra qolbağı və belə bir sepi. Tam aydın görünmür. Belə yenidən göstərim sizlərə, baxın. Gördünüz bu məhsul. Deməli, bu məhsulun qiyməti 24 manata. Sep, qolbaq, sırğa. Növbəti məhsulumuz Tiffany dəstinin belə bir, biraz bu ərəb qızıl rəngidir də, belə deyək. Sırğaları, qolbağı və sepidir. Baxın, bu formada. Qiyməti cəmi 25 manatdır. Dəst halında keyfiyyətləri çox əladır. Sonra növbəti məhsulumuz 18 manata olan Tiffany modelin sadə variantıdır. Açıq sarı rəngdir. İtalyan qızılı rəng qeyd edim. Heç nəsə sepi, sırğası və qolbağından ibarətdir. Sonra belə bir dini sep klonumuz var. Bir dəqiqə bu açılsın, bunu göstərim. Üzr istəyirəm, dini sep klon dedim. Dini deyil də, yəni baxın, belə bir fərqli model klondur. Mən qarışdırdım. 13 manatdır. Sepin toxunuşunu da yaxından çəkirəm. Sepin uzunluğu 55 sm. Sonra belə bir su yolu model dəstimiz var. Sırğaları. Bu sırğalarda adətən bunlarda çox vaxt iynə bağlanma olur. Amma bu məhsulun fərqləri yoxdur ki, angliski zamokdur da, kip formada açılıb bağlanır. Bu da həmçinin qolbaq, sepi və sırğasından ibarətdir. Rəngi getməyən məhsuldur. Sonra belə bir fərqli çeşiddə 13 manata sepimiz var. Baxın, bu da belə bir polad materialdır da, qeyd edim. Rəngi getmir məhsulun. Aşağısının sallanma hissəsi belədir. Uzaqdan da çəkim görəsiniz. Bu forma. Və bir də belə bir polad material Versace sepimiz var. Baxın belə 13 manatdır. 13 manata. Kənardan gələn səslərə görə üzr istəyirəm. İşçilərdir hər biri. Baxın bu formada. Qeyd edim, bizim mağazamız yoxdur. Sadəcə olaraq çəkilişləri buradan edirik. Onlayn fəaliyyət göstəririk çatdırılma ilə. Zəhmət olmasa bəyənib paylaşın, bacardığınız qədər abunə olun.